Təsəvvür eləyin, səltənət sahibi var, dövlət sarayda, Fironun birinci xanımı da sarayda xüsusi bir mövqeyi, məqamı var. İndi gəlib seçim məqamı Həzrəti Musanı seçəcək, imanını, yoxsa o mövqeyi, məqamı. Bu gizlincə iman gətirib və deyirlər ki, indi onu öldürəcəklər. Bu imandan imtina eləmədi. Hansı şəkildə öldürürlər? Uzandırıblar yerə, ağır bir daşı atırlar üstünə, atacaqlar. O bir dua eləyir və Quranda da o duanı Allah gətirir. Quranda o ayəni gətirir. Rəbb ibni li indəkə beytən fil cənnə. İlah öz yanında, indəkə sözü bütün arifləri heyrətə gətirib ki, bu qadın necə oldu, bura getdi, çatdı. Dedi ki, demədə mən cənnət apar. Dedi ki, indəkə sənin yanında olmaq istəyirəm. Mənzil sifariş verir ölməmişdən qabaq, şəhadətə çatmamışdan qabaq. Bu yanda dünya, saray filan, bu yanda da Allahın yanında mənzil. Asiya bu məqamı seçir. Ona görə ki, zarəballah, məsələn, lillədinə amənu imraətə firavun. Allah Quranda deyir, nümunə göstərirəm möminlərə, iman gətirənlərə Fironun xanımını. Allahın yanında özünə mənzil sifariş eləyir, Allah da fəxr eləyir. Biz niyə bəsirət asıldı? Çünki birdən-birə hər şeydən imtina elədi. Göz yumdu və Allahı seçdi. Allah da o mərifəti ona verdi. Bizim şəhidlərimiz də belədir. Onlar müxtəlif seçimlər eləyə bilərdilər, amma yaxşı ilə daha yaxşı arasında ən yaxşını seçdilər. Ona görə də onlar hörmətə layiqdir. Əhsən onların ilk növbədə ağlına, dərrakəsinə, mənəviyyatına və aşiqliyinə. Allah bizi şəhidlərimizdən, onları da İmam Hüseyn ağadan ayrı salmasın inşallah.